Salam əziz məktəbli dostlar. Əminəm ki, yeni mövzumuzun nə olduğu hər birinizə maraqlıdır. Uşaqlar, biz artıq keçən dərslərimizdə müxtəlif mühitlərdə yaşayan heyvanlar haqqında məlumat öyrəndik. Heyvanlar meşədə, havada, səhrada, buzlaqlarda yaşayırlar. Məsələn, səhrada hansı heyvan yaşayırdı? Dəvə yaşayırdı, səhra sıçanı yaşayırdı, kərtənkələ yaşayırdı. Çünki onlar istiyə dözümlü heyvanlardır və səhrada istidir. Daha sonra buzlaqlarda isə pinqvinlər, şimalayası yaşayırdı. Buzlaqlar isə soyuq olur. Deməli, saydığım həmin heyvanlar isə soyuq hava mühitinə öyrəşmişlər. Hər bir heyvan yaşadığı mühitə uyğunlaşır. Məsələn, dəvələr istini sevdiyi üçün buzlaqlarda yaşaya bilməzlər. Həmçinin buzlaqlarda yaşayan şimalayısı, pinqvin də soyuq havaya, soyuq mühitə uyğunlaşdığı üçün səhrada yaşaya bilməzlər. Bugün isə biz ev heyvanları haqqında danışacağıq. İndi isə kitabımızın 42-ci səhifəsindəki yuxarıdakı təsvirə diqqətlə baxaq. Uşaqlar, tülkü hardadır? Bu yerin adı nədir sizcə? Bəli, bu yerin adı Hindir. Hində toyuqlar, cücələr, xoruzlar yaşayır. Bəs xoruz və tülkü nə yeyir? Bəli, onlar tort yeyirlər. Sizcə xoruzlar, toyuqlar tort yeyirlər və ya tülkü tort yeyir? Əlbəttə ki, xeyir. Məsələn, toyuqlar dən yeyirlər, buğda yeyirlər, arpa yeyirlər. Toyuqlar da quşların bir növüdür, lakin onlar ev quşları adlanırlar. Ev quşları və ev heyvanları əhilləşdirilmiş evdə və ya təsərrüfatda insanlara xeyir verən heyvanlardır. Ev heyvanları insana qida, isti əşyaların, geyimlərin hazırlanması üçün yun verir. Məsələn, toyuğun ətindən, yumurtasından faydalanırıq, inəyin südündən, ətindən faydalanırıq, qoyunun yunundan faydalanırıq, ətindən faydalanırıq. Bəzi heyvanlar isə insanla birlikdə yaşayır və onların sadiq dostlarına çevrilirlər. Ev heyvanlarının da həmçinin insana ehtiyacı olur. İnsanlar ev heyvanlarına su və yemək verir. Onlar üçün isti sığınacaq düzəldir. Soyuq hava və baş verə biləcək təhlükələrdən qoruyurlar. Ev heyvanları da nə vaxtsa vəhşi olublar. Amma insanlar onları əhilləşdirib və belə heyvanlar tədricən vəhşi təbiətdə yaşamalarına kömək edən instiklərini, yəni hisslərini itiriblər. Ev heyvanları tövlələrdə yaşayırlar. Onlar xüsusi yemlə qidalanırlar. İnsanların başlıca qidası ət, süd, yumurta və yağ heyvanlardan alınır. Əvvəllər insanlar xoruz banladığı zaman səhərin açıldığını bilirdilər. Bəli uşaqlar, bu ev heyvanları bizə müxtəlif şəkildə xeyir verirlər. Uşaqlar, İnəyin balası buzov adlanır. İtin balası küçük adlanır. Qoyunun balası quzu adlanır. Toyuğun balası cücə adlanır. Dəvənin balası köşək adlanır. Düzdür, dəvə ev heyvanı deyil, amma burada dəvənin balası haqqında məlumat vermək istədim. Dəvənin balası köşək adlanır. Donuzun balası çoşqa adlanır. Atın balası dayça adlanır. Uşaqlar, ev heyvanlarının faydası nədir? Məsələn, siçan evdə, pişik evdə siçanını tutmağa kömək edir. İt evi və digər ev heyvanlarını qoruyur, gözətçilik edir. Toyuğun ət və yumurtalarından, xoruzun tüklərindən, ətindən, banlamasından faydalanırıq. Atdan, eşəkdən yükləri daşımaqda istifadə olunur. İnək və qoyunlar insanlara süd və ət verir. Öküzlər tarlanı şumlayır. Qəfəsdəki bülbülün cəhcəhi bizləri valeh edir, dinləyirik. Akvariumdakı balıqların seyri isə bizi sakitləşdirir. Uşaq, ev quşlarını iki qrupa ayırmaq olar. İnsanların evində yaşayan quşlar, bir də
kənddə və yaxud da xüsusi quşçuluq fermalarında yaşayan quşlar. Məsələn, tutuquşu həm meşədə yaşayır, həm də evdə saxlanılır. O, alabəzək quşdur. Tutuquşunun bəzi növləri insan kimi danışa bilir. Onlar xüsusi yemlə, dənli bitkilərlə və meyvələrlə qidalanır. Kənddə yaxud da xüsusi quşçuluq fermalarında yaşayan quşlara isə qaz, ördək, hinduşka aiddir. Bu ev quşlarının əsas qidasını isə buğda təşkil edir. Ev quşlarının çöl quşlarından əsas fərqi onların uça bilməməsidir. Heyvanları qorumaq və sevmək lazımdır. Çətin vəziyyətdə qalmış heyvanlara kömək etmək lazımdır. İndi isə kitabımızın 43-cü səhifəsindəki tapşırıqlara baxaq. Üçüncü tapşırıqda uşaqlar. Evdə yaşayan heyvanları sarı rənglə, tövlədə yaşayanları qırmızı rənglə, hində yaşayanları isə yaşıl rənglə haşiyə alacaqsınız. Məsələn, inək, at tövlədə yaşayır. Deməli, onları qırmızı rənglə haşiyə alacaqsınız. Məsələn, tutuquşu evdə yaşayır. Deməli, onu sarı rənglə haşiyə alacaqsınız. Hində yaşayan heyvanları hansıdır? Toyuqdur. Deməli, toyuğu yaşıl rənglə haşiyə alacaqsınız. Digər heyvanları isə özünüz araşdırın və uyğun rənglə haşiyə alın. Dördüncü tapşırıqda isə müxtəlif heyvanlar təsvir olunub və onların insanlara necə fayda verdiklərini deyəcəksən, daha sonra isə uyğun şəkillə birləşdirəcəksən. İndi isə hekayə zamanıdır. Uşaqlar, kitabımızın 44-cü səhifəsindəki təsvirə diqqətlə baxın. Mən bu təsvirdə olanlara aid itlə insan necə dost oldular adlı hekayə danışacağım. Siz isə dinlədikcə uyğun hissəni tapıb və altdakı dairəni rəngləyəcəksiniz. İt meşədə tək yaşayırdı. Təklikdən ürək sıxılırdı. O, özünə dost tapmaq istədi. Özü də elə dost ki, heç kimdən qorxmasın. Bu fikirlə meşədə gəzirdi ki, canavara rast gəldi. İt dedi, ay canavar, gəl dost olaq, bir yerdə yaşayaq. Canavar itin təklifini qəbul etdi. Onlar birlikdə yaşamağa başladılar. Bir gecə onların yanından qurbağa keçirdi. İt bərkdən hürdü. Canavar qorxa-qorxa dedi, hürmə, ayı eşidər, bizi parçalayar. Canavar qorxaqdır, deyə it düşündü. İt fikirləşdi. Əgər canavar ayıdan qorxursa, deməli ayı güclüdür. Yaxşısı budur, gedim ayını tapım. O ayının yanına yollandı. Onunla dost oldu. Gecə ayının mağarasının yanından bir ilan sürünüb keçirdi. Təhlükəni hiss edən it hürməyə başladı. Ayı donquldandı. Bəsdir, insan eşidib gələr, dərimizi soyar. İt fikirləşdi. Bu da qorxaqdır. Ayıdan qaçıb insanın yanına gəldi. İnsan, gəl dostluq edək. Bir yerdə yaşayaq. İnsan razılaşdı. İtə yem verdi. Evinin yanında ona yuva düzəltdi. Gecə təhlükə hiss edən it hürür, evi qoruyurdu. İnsan isə buna görə onu danlamırdı. Hətta ona afərin deyirdi. Nəhayət ki, it özünü əsl dost tapmışdı. Uşaqlar, sizcə it niyə insanla qalmağı seçdi? Çünki digər heyvanlar, digər canlılar ona hürdüyü zaman acıqlanırdı. Lakin canlıların ən alisi olan insan itə hürdüyü üçün qışqırmırdı, hətta afərin də deyirdi. İndi isə kitabımızın 45-ci səhifəsindəki tapşırıqları yerinə yetirək. Üçüncü tapşırıqda deyir ki, it niyə canavarla dost olmadı? Bəs ayı ilə niyə dost olmadı? Bəli, mətni dinləyərək bu suallara özünüz cavab verəcəksiniz. Şəkildə hansı heyvanlar təsvir olunub? İnsanla hansı heyvanların dostluq etdiyini söyləyəcəksiniz. Bəli, bunlar çox sadə suallardır. Mən əminəm ki, bunları özünüz araşdırıb cavabını tapacaqsınız. Məsələn, pişik, it insanla dostdurlar.
Lakin insan canavarla dost olabilmez, çünkü canavar yırtıcı heyvandır.